Dövlət başçısının sərəncamı ilə ölkə əhəmiyyətli yolların yenidən qurulması və tikintisi Ucqar Dağ rayonu Yardımlıda da uğurla həyata keçirilib. 46 kilometrlik Yardımlı Deman Arvana avtomobil yolunun yenidən qurulması buna bir sübutdur. Sovet dövründə reallaşmayan, layihə olaraq qalan 13 min əhalinin yaşadığı 23 yaşayış məntəqəsini birləşdirən bu yol əsaslı şəkildə yenidən qurulub. Müasir tələblərə cavab verəcək yeni inşa olunmuş bu yol Ucqar Dağ kəndlərində yaşayan əhalinin uzun illərdən bəri qarşılaşdığı yol problemini demək olar ki aradan qaldıracaq. Qeyd edək ki, inşa olunan yolun 20 kilometrlik hissəsi ötən il istifadəyə verilib. Müasir standartlara uyğun tikilən yol sel, yağış və qurun sularından da qorunacaq. Yolun bəzi hissələri əvvəlki kənd yollarının üzərində qurulsa da, əksər hissələri yenidən inşa edilib. Bundan başqa, səz qayalıqlarda və dağ çaylarının üzərindən keçən bu yolda 26 ədəd su keçidi inşa olunub. Yüksək dağlıq ərazidən keçən və müasir tələblərə cavab verən yolun qalan 26 kilometrdə asfalt örtüyü döşənib və kənd sakinlərinin istifadəsinə verilib. Yolun açılışında kənd sakinləri ilə yanaşı iştirak edən Yardımlı rayon icra hakimiyyətinin başçısı bildirib ki, 23 yaşayış məntəqəsini birləşdirən yolun əsaslı şəkildə təmiri Yardımlının inkişafına əyanı göstərici kimi qiymətləndirmək olar. Yol iqtisadiyyatdır, yol bizim gələcəyimizdir, yol bizim inkişafımızdır. Yolu olan hər bir yer demək olar ki, orada yaşayış səviyyəsi yüksəlir. Orada insanların sosial irvalı da yaxşılaşır. Bugün bu Yardımlı Deman Arvana yolda bu yollardan biridir. Biz bunu bir neçə kətlərdə də bu layihələ həyata keçiriləcək. Yeni yolların istifadəyə verilməsi kənd sakinləri tərəfindən də sevinclə qarşılanıb. Yol mədəniyyətdir. Yol bir kəndin, bir elin abadlığı deməkdir. İllərlə, əsrlərlə yaşı olan bu kəndimizdə bu tarixi bir hadisədir ki, bu yol çəkilimdir. Rayon mərkəzi ilə saatlarla itən vaxtımız indi 25 dəqiqəyə biz kəndə gəlib gedə bilirik. Qeyd edək ki, yolun istifadəyə verilməsi həmçinin 23 kəndin rayon mərkəzi ilə əlaqəsini yaxşılaşdıracaq, turizm inkişafına müsbət təsir göstərəcək. Bu il ərzində rayonun digər yaşayış məntəqələrini birləşdirən avtomobil yollarının təmir olunması planlaşdırılır. Rəşad Vəkiloğlu, Aqil Uluxanlı, Şamil İsmayılov, ATV Xəbər Yardımlı.